Martın 27-sində dünyanın ən populyar virtual döyüş növü olan Counter-Strike Global Offensive oyunu üzrə Xəmsə beynəlxalq turnirinə start veriləcək. 2021-ci il ölkəmizdə dahi Azərbaycan şairi Nizami Gəncəvinin şərəfinə Nizami ili elan olunduğuna görə Gaming League Azərbaycan turnirin Xəmsə adlandırılması barədə qərar qəbul edib. Azərbaycanla yanaşı Belarus, Gürcüstan, Ukrayna, Şimali Makedonya, Slovakiya, Polşa və Macaristan komandaları da mükafatlar uğrunda yarışacaq. Ölkəmizi turnirdə Qarabağ Horses və GMT eSport kollektivləri təmsil edəcək. İnanırıq ki, iştirakçı ölkələrin Xəmsə turniri böyük maraq qarşılanacaq, maraqlı qarşılanacaq və ölkəmizdə Nizami ilinin keçirilməsinə tövbə olacaq. Qeyd olunan ölkələrdə Nizami Gəncəvinin və onun ölməz yaradıcılığına diqqət artacaq. Müasir dünyamızda bildiyimiz kimi kibirman yarışlarına böyük ehtiyac yaranıb və məhz buna görə də biz Gaming League Azərbaycan olaraq mütəmadi olaraq kibirman həvəskarlarına yeni layihələrlə sevindiririk. Qeyd edək ki, Gaming League Azərbaycan yarışı Azərbaycan Kiber İdman Federasiyası, Gənclər və İdman, eləcə də Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliklərinin birgə dəstəyi ilə təşkil edir.